yalnı yeni 2-ci sətir test toplusunda alkenlər mövzusunda 213-cü test tapşırığına baxırıq. Bizə burada eten və etanı verir, qarışıq maddə miqdarı 2 moldur, qarışıqla əlaqəli olan H2-in də 2 mol verir. Tam hidrogenləşmə reaksiyasından sonra 3.5 mol məhsul verir, 3.5 mol. Bizə C2H6 reaksiyanı sonra C2H6-nın miqdarının sonuşur molla biz də baxırıq ki, deməli başlanğıcınızda 2 mol, qarışıqda 2 mol da hidrogen 4 mol. Deməli, e, reaksiyadan sonra isə məhsulun olub 3.5 mol. Deməli, burada 0.5 azalma olub. 4 - 3.5 = 0.5 mol. 0.5 mol azalma olub. Bəli, biz burada deməli dedik ki, eteni hidrogenləşdirəcəyiksə CH4 + H2 əmələ gələcək C2H6 etan əmələ gələcək. Bəli, 0.5 mol azalma olması üçün deməli C2H4 reaksiya gedib çı 0.5 mol azalma olur və ona görə də C2H4 da başlanğıcda 0.5-dir. C2H4 başlanğıcda 0.5-dirsə, qarışıq 2-dir. 2-dən demə çıxanda 0.5 mol C2H4-ü. Bu qarışıqda demə 0.5 C2H4-dəsə 1.5-də nədir C2 H6-dır. Mən də reaksiyaya nəzər yetirəndə görürəm ki, reaksiya dalğır ola bilmədi. 2 həcmdir, alınan isə 1 həcmdir. Deməli 1 həcm azalma olub. Bəli, mən də yazıram ki, 1 həcm azalma olanda 1 həcm, 1 həcm budur. 1 həcm C2H6 əmələ gəlib. 1 mol deməsək, 2 həcm əmələ gəlib. 0.5 azalma olanda, 0.5 azalma olanda x C2H6 əmələ gəlib. Və görürəm ki, bir kısna qədəm əmələ gəlib 0.5 mol C2H6 əmələ gəlib 0.5 mol C2H6 əmələ gəlib burdənə qədər başlamazdanə qədər 1.5 mol C2H6 1.5 mol C2H6-nın üzərinə gələndə 0.5 mol əmələ gələn C2H6-nı azın ki 2 mol C reaksiyadan sonra 2 mol deməli C2H6-nı var imiş. Bel.